Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Protez, Ortopedik İstehsalat və Rehabilitasiya Mərkəzində yüksək texnologiyalı protezlərin istehsalına başlanılıb, bu dəfə obyektivdə həmin protezlərin hazırlanma qaydası və imkanlarından danışacağıq. İndi isə həmin protezlərin hazırlandığı sexə daxil oluruq. Protezlərin hazırlanması sexi dünyanın məşhur protez istehsalçılarından olan Almanya'nın Ottobock şirkəti ilə əməkdaşlıq şəraitində qurulub. Burada həmin şirkətin Genium sisteminin, yəni yüksək aktivlik və funksionallıq dərəcəsi olan protezlərin istehsalı sisteminin standartları əsasında protez istehsalı nəzərdə tutulub. Bu sistem üzrə hazırlanan protezlər elektron oynaq əsasında hərəkətin tam və daha dəqiq tənzimlənməsinə, sabit, təhlükəsiz və inamlı hərəkətə imkan yaradır. Rahatlığı xeyli artırır. Proqram təminatı ilə nizamlanan bu protezləri istifadə edən şəxs istədiyi rejimi seçərək onlarla rahat hərəkət imkanı qazanır. Protez Ortopedik İstehsalat və Rehabilitasiya Mərkəzi əlilliyi olan şəxslərə protez ortopedik xidmətləri göstərən tibb yönümlü müəssisədir. Müəssisəmiz Respublika ərazisində yaşayan 30 minə yaxın əlilliyi olan şəxslərə bu və ya digər ortopedik xidmətlər göstərir. Göstərdiyimiz xidmətlərə əsas etibarilə əlilliyi olan şəxslərə verilən əlil arabaları, eşitmə cihazları, aşağı və yuxarı ətraf protezləri, aşağı və yuxarı ətraf ortezləri, ortopedik ayaqqablar və digər hazır rehabilitasiya vasitələri aiddir. Hazır rehabilitasiya vasitələrlə dedikdə əsasən bizim müəyyən korsetlər, dirsəyə altı ağızlar, qoltuq altılar nəzərdə tutulur. Ümumiyyətlə, protez ortopedik istehsalat və rehabilitasiya mərkəzi öz fəaliyyətinə görə digər rehabilitasiya müəssisələrindən fərqlidir. Çünki burada sırf demək həm istehsalatla, həm rehabilitasiya ilə məşğul olunur. Bu son dövrlərdə artıq yeni texnologiyanın tətbiqi edilməsi ilə yüksək texnologiya protezlərinin hazırlanmasına başlanılmışdır. Bizim indiyə kimi tətbiq etdiyimiz klassik protezlər əlilliyi olan şəxslərin funksionallığının hardasa 50 maksimum 60%-ni bərpa edə bilirdi. Lakin hazırda tətbiq edəcəyimiz və etdiyimiz bu yüksək texnologiya protezlər bu faiz nisbətini 80, hətta 90-a qədər aşağı ətraflarda, 90-a qədər qaldıra biləcəkdir. Bu, o deməkdir ki, vətəndaşlarımız daha rahat bir şəkildə bu protezlərdən istifadə edə biləcəklər və istədiyi hərəkəti icra etməkdə çətinlikləri olmayacaqdır. Deməli, hal-hazırda gördüyümüz bu iş xəstənin, pasientin ayağından fərdi şəkildə ölçü götürülüb və bu vəziyyətə gətirilib. Gips vasitəsilə, gips tozu ilə bu vəziyyətə gətirilib. Deməli, bundan sonraki növbəti işimiz bu işçimizin, yoldaşın elədiyi bu iş prosesidir. Hansı ki, bunlar xüsusi coraflardır. Bu coraflardan istifadə edmək şərti ilə bunları üst-üstə geyindiririk. Bu nə üçündür? Bu, deməli, orada gördüyümüz işin növbəti mərhələsidir. Hansı ki, bunları da eləyəndən sonra, bu işləri görəndən sonra, bu xüsusi dayaqdır, bu dayaq da qoyandan sonra bunu xüsusi qətran çəkirik. Nə üçün? Hansı ki, o qətran kimyəvi maddədir, bunun, deməli, bərkidici rolunu oynayır da. Sədd bir təbəqə əmələ gətirir. Bunun üstündə bir təbəqə əmələ gətirir. Və ondan sonra növbəti mərhəldə belə bir deməli, protezin əsas hissələrindən olan belə bir gilz əmələ gəlir. Bu formada. Bunun rəng fonlarının da istənilən rəng fonunu dəyişə bilərik. Yəni, bu da pasientin zövqündən, onun istəyindən asılıdır. Bundan sonra növbəti mərhələ, ən axırıncı mərhələ protezin tamamlama işidir. Bu, ən son texnologiyalı protezlərdir, ən son nəsil protezlərdir. Hansı ki, bundan əvvəlki protezlərdən fərqli olaraq bunun xüsusi içliyi var, termanilin deyilən bir içlikdir. Bu, xəstənin ayağında xüsusi komfort yaradır və bu, elektron diz oynağıdır. Hansı ki, bu elektron diz oynağı tənzimləmək üçün sırf kompüter vasitəsilə bir də Android sistemini dəstəkləyən mobil telefonlar vasitəsilə tənzimlənir rejimləri. Hansı ki, xəstə əvvəlki mexaniki protezlərdən fərqli olaraq bu protezlərin vasitəsilə
əvvəlki funksional hərəkətlərinin demək olar ki 90% yerinə yetirə bilir. Gündəlik məişət qayğılarının dalınca gedə bilərlər. Ondan başqa da bunun idman rejimi var. Hansı ki o da kompüter vasitəsilə tənzimlənir. Bu idman növlərindən tenis, dağ xizəyi və digər idman növləri ilə məşğul olmağa imkan verir bu protezin funksionallığı. Bunu bildiyimiz kimi fərdi şəkildə ölçü götürəndən sonra pasientlə məşqlər keçirik. Burada hər şey izah edirik pasientə, gəzməyi, hərəkət etməyi. Yəni ən axırda xəstənin tam razı şəkildə, pasienti tam razı şəkildə yola salırıq. Əvvəlki protezlərdən fərqi ondan ibarətdir ki, sırf elektrondur. Elektron bir protez olduğuna görə bunun açılmağı, dizin oynamağı əvvəlki protezlərə baxan daha həssasdır. Yəni pasientin belə deyək, istədiyi o atdığı addımdır. Yerişində fərq edir, təbii ki, fərq eləyir. Yerişində də hərəkətlərində fərq eləyir. Daha komfortludur, daha funksionallıdır. Məsəl üçün, ayağı o birilərdə mexaniki protezlərə baxan dərəcəsi daha çoxdur, dönmə dərəcəsi. Qeyd edək ki, 3 dekabr Beynəlxalq Əlillər Günü ilə bağlı bir neçə birinci Qarabağ müharibəsi əlili yeni yüksək texnologiyalı protezlərlə təmin olunublar. Hazırda yanımda yeni müasir protezlə təmin olunmuş 1994-cü il Qarabağ müharibəsi qazisi Ayaz Məmmədov var. Yaxşı olardı ki, elə yeni müasir protezlərlə bağlı, onların rahatlığı, funksionallığı ilə bağlı elə özü danışsın. Necə hissedir sözünü? Çox gözəl bu müasir protezdir. Yəni, mən 25 ildir protez gəldim. Bundan əvvəlki protezlərim də olub. Burada düzəlilib, çox rahat olub. Amma indi bu müasir protez o qədər yüksək texnik olur, o qədər gözəl protez. Çox bundan rahat, sərbəst hərəkət edirəm, elektron sistem deyilən bir aparatdır, avadanlıqdır. Çox gözəl, rahat özümü istəyirəm. Gəzməyim də mən bura 3-4 gündür məni dəvət edirlər bu protezlə bağlı. Gəlmişəm də çox sağ olsunlar, yüksək səviyyədə düzəlmiş, hazır protez mənə verilib. Mən 3-4 gündür mən bu protezlə hərəkətə başlamışam, yaxşı da hərəkət edirəm. Çox oynaqları, diz oynağı, topuğu, hamısı işlək vəziyyətdə gözəl protezlərdir. Sizin üçün köhnə protezlə müqayisədə ən çox, yəni hansı funksiyası işinizə yarayır və bəyənirsiniz? Ən çox yeriməyimdə, bir də rahatçılığımda çox gözəl yeriyirəm. Yəni o protezdə bir az əlimə daha çox idi, bunda əlimə bir az düzəlib, həm də ki rahatçılığı. Rahatçılığı da çox gözəl protezdir, gözəl də gəzirəm. Elektron sistem deyilən müasir, ən dünyanın müasir protezlərindəndir. Sözsüz ki, yeni 2-ci Qarabağ müharibəsi əllərin biz çalışacağıq ilkin protezləşmə həyata keçirildiyinə görə yeni nəsil texnologiya protezləri təmin olunsunlar. Artıq bizim ikinci nəsil protezləşmənin həyata keçirdiyimiz bizim Qarabağ qazilərimiz, Qarabağ əllərimizə uyğun olaraq növbəti alınmasında yüksək texnologiya protezləri ilə təmin ediləcəklər. Aprel döyüşlərində yaralanmış əskər və zabitlərin reabilitasiyasına xüsusi qayğı göstərilir. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyeva 2016-cı ilin aprel döyüşləri zamanı Azərbaycan ordusunun yaralanmış bir qrup əskər və zabiti ilə görüşəndə mənim tapşırığımla sizin hər birinizə fərdi yanaşma tətbiq olunacaq və normal hərəkət dinamikasına yardım edən müasir protezlə təmin olunacaqsınız deyə bildirib. Bu tapşırığa uyğun olaraq qeyd olunan əskər və zabitlərin reabilitasiyası sahəsində yüksək səviyyədə işlər aparılıb. Elşan Qarayev də 2017-ci ildən müasir protezlə təmin edilib və bugün rahat şəkildə öz məşğuliyyətini, işini davam etdirir. O qeyd edir ki, məni tanımayan adam mən deməsəm ayağımda protez olduğunu hiss belə etmir. Aprel döyüşlərindən sonra Azərbaycanda protez mərkəzlərində müraciət etdikdən sonra bizə Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanımın dəstəklə model protezlərinin quraşdırılması işləri aparıldı və Azərbaycanda bir ilk olaraq Azərbaycanda ərazi bütövlüyü uğrunda qazi olan, əlil olan
hərbiçilərə model protezlərinin quraşdırılması başladı. Və 2017-ci ildən biz bu protezdən istifadə edirik. Hər zaman protez, Medicom protez mərkəzi hər zaman bizə dəstək olaraq hər hansı bir problem yarandıqda müraciət edirik. Və hal-hazırda da mənə elə gəlir ki, bu protezlərin qazilərimizdə istifadə olunması məqsəd yönlüdür. Hal-hazırda mən istifadə etdiyim üçün deyirəm bugünkü günü. Hal-hazırda bu protezdən etirazımız yoxdur, etirazım yoxdur mənim şəxsən. İstifadə edirəm və mənə qani edir. İnsan üçün bu protezin cəmiyyətdən kənar qalmama prinsipi ilə bütün hallarda başqa insanların elədiyi hərəkətləri məhdudiyyətlə eləmək mümkündür. Qaçmaq mümkündür, fiziki işlə məşğul olmaq mümkündür, idman etmək mümkündür. Yəni, hərəkətdə də heç bir məhdudiyyət törətmir. Çünki bu protezlərin, indiki yeni model protezlərin insanın hərəkətinə bilavasitə təkan verir. Ona görə də yəni bu protezlərin hamısında o insanın itmə deyilən bir hərəkət var. Yəni daban funksiyasını oynamaq üçün bu protezlərin daban hissəsində yəni onu itmə prinsipini yerinə yetirir. Yəni kömək eləyir. Çünki bu protezlər dəmir protez ayaqdan asılı deyil. Yəni bu özü o funksiyanı yerinə yetirir və hərəkət zamanı insanın o təbii ki o insanın itirilmə orqanının uzunluğu və qısalığından çox şey asılıdır. Protezin ayağı oturulmasından daha çox məqsəd yönlü şəkildə qoyulur. Yəni bunun hərəkət zamanı o protezin harda duracağı çox önəmlidir. Protez ayağa oturduğu zaman vətəndaş özü də hiss eləyir ki, bir müddətdən sonra o tamamən unudur. Bəli, bir müddət tamamən unudur ki, onun ayağında protez var. Əgər mən insanlarımıza bunu çatdıra bilmişəmsə, bu insanlara bunu görməyə məcbur eləmişəmsə ki, protez və yaxud da öz orqan ayaq hissəsinin heç bir fərqi olmaya bilər. O insanlarımızın özündən asılı. Reabilitasiya vasitələri ilə təmin olunan həmin Qarabağ müharibəsi əlilləri artıq aktiv həyata geri dönərək əmək fəaliyyətlərini davam etdirir. Bir qismi hərbi xidmətlərinə davam edir, ayrı-ayrı əlilliyi olan hərbçilər isə paralimpiya idman növləri ilə məşğul olurlar. Qeyd edək ki, Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi tərəfindən 11 ayın nəticəsi olaraq 11 minə yaxın şəxs reabilitasiya vasitələri ilə təmin edilib. Onları sayla biz vurğulasaq, 32.467 reabilitasiya vasitəsidir. O cümlədən 900-ə yaxın 50 arabası ilə təmin ediliblər. Bu işlər hər zaman diqqət mərkəzindədir və 50 olan şəxsləri daimi qabaqcıl texnologiya, həm reabilitasiya müalicəsi ilə və sosial psixoloji dəstəyi ilə o cümlədən də reabilitasiya vasitəsi ilə təmin edilirlər. Reabilitasiya sahəsində bizim agentlik, Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin sahəsində bu işlər və təkmilləşmələr davam etdirilir. Tək son 2 ildə biz nəzərə alsaq, bizim bütün infrastrukturumuz və bizim maddi-texniki bazalarımız, müəssisələrimizdə ancaq inkişaf edib və yenidən təmir və yenidən qurma işləri davam etdirilir. Son 2 ildə Dövlət Tibbi Sosial Ekspertiza Reabilitasiya Agentliyi tərəfindən Mərdəkan, müalicəvi pansionatı, Yevlax, Naftalan, Xaçmaz, Şirvan, Lənkəran və Şəki müəssisələri yenidən qurma işləri bitmişdir və açılışlar həyata keçirilmişdir. İlin sonuna qədər bizim Sumqayıt Reabilitasiya Mərkəzi və Şağan müalicəvi pansionatının təmirinə, tamamlasına nəzərdə tutulub. Əlavə olaraq növbəti 2020-ci ilin birinci rübündə 2 əlavə uşaq bərpa reabilitasiya müəssisələrimiz nəzərdə tutulub. O da Şəmkir və Qəbələ də nəzərdə tutulub. Nəzərinizə çatdırım ki, Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi tabeliyində olan Şirvan, Lənkəran və Naftalan şəhərlərində post-müharibə şəraitində bizim yaralanmış əskərlərimizə, onların ailə üzvlərinə, onların övladlarına, bu həssas kateqori insanlara, əlilli olan və qeyri-əlil şəxslərə sosial-psixoloji reabilitasiya təminatı ilə bizim tabelimizdə olan müəssisələr məşğuldurlar. Onlara sosial-psixoloji dəstəyin həm uşaq, həm böyük
öz proqramlarına müvafiq olaraq bizim sosial psixoloqlar tərəfindən həyata keçirilir. Realın obyektivindən baxırdınız. Bu dəfə obyektivdə çatdıracaqlarımız bu qədər idi. Növbəti buraxılışlarda görüşənə qədər.